Salam mənim azizlərim. İstədim bu günləri fəzai məcazdan bu iki bu interneti zadı filtr eləyiblər. Onun mövzunda bir söhbət edeyim xidmətsə. Hər zaman bozur. Allah rəhmət eləsin. Nabığı sinemaya cəhan. Charlie Chaplin'e. O kişi bir dana filmi vardı. Bir dana uşağı özünə şair diləmişdi. Xırda bir yetim uşağıdır. Bir yol bu gedirdi bu uşaq. Şəhrin camlarını sındırırdı. Rəhmətlik Charlie Chaplin da kürəyinə bir dana bir cam yeri düzəltmişdi təxtədən. İçinə şüşə qoymuşdu, cam qoymuşdu. Bu uşaq gedirdi, sındırırdı evlərin camlarını, dükanların camlarını. Bir yol tərəf çıxır deşiyə gördü, heç kəs yoxdur, cam da sınıb. O yandan Charlie Chaplin yetişirdi ki, aa cam buram gəlmişəm, verirdi o şüşəni saldırırdı. Bu özünə iş eləmişdi, əlbəttə bizim düğünümüzə oxşur ha, bu fəzai məcazını ki filtr eləyiblər, interneti filtr eləyiblər. Bir iddə oğrular filtr şişən satmaqdan ötür, həman Charlie Chaplin şişə salması kimi. Bir iddə oğrular, əyrilər, quldurlar, bəran ki filtr şişər satsınlar bu yazıq millətə, gətiriblər, bunu filtr eləyiblər, bir iddə filtr eləyib, bir iddə də filtr şişən satır. Mənim mənzurum budur ki, səy eləyək zindəcanlığımızda düz tərpəşək. Bu zülmə heç kəs dözməz, yəni düz işləyək. Baba, bu filtr nə mənədir? Sonra əyə bu filtr olacaq, filtr şikən niyə satırsınız? Bir iddəyə ağazadələrə gətiriblər, özlərinə düşən bazar açıblar, bir o gəlirlər, bir iddə bir qolu, Charlie Chaplin filmi şüşəni sındırır, o yandan bir nəfər də gəlir, o şüşəni pul alır, salır. Bir tərəfdən filtr elirlər, bir tərəfdən filtr şüşəni satırlar. Özür dilerim, düz nə deyirəm, sağ olun.